bir hüquq müdafiəçisi kimi başqa bir yöndədir, yəni siyasi yöndə deyil. Ona bütün bunlara baxmayaraq, bu özü də bir siyasi xarakter daşıyır. Bu günləri mənim qonağım hal-hazırda Avropada siyasi müasir həyatı yaşayan və Azərbaycanda haqsızlıqlarla belə deyək, mübarizə aparan, haqsızlıqlarla haqsızlıqların uzbatından siyasi müasir həyatı yaşayan Elşad Qazaqlı iş adamı Elşad Məmmədovdur. Mən Azərbaycanda olarkən onun hüquqlarını müdafiə eləmişəm. Demək olar ki, bütün proseslərin içində olmuşam, bütün onun aksiyalarında iştirak etmişəm. Və ən dəhşətlisi budur ki, onun işi ilə əlaqədar şəxsən mən bir hüquq müdafiəçisi kimi ölkənin baş prokuroru, Milli Təhlükəsizlik Nazirliyində, Prezident aparatında görüş keçirtmişik. Və ən dəhşətlisi də budur ki, keçirdiyimiz bütün görüşlərdə prokurorluq orqanları, milli təhlükəsizlik orqanları, məhkəmə, hətta Ali Məhkəmənin üzvü də belə bir qərar çıxartdı ki, yəni bizə görüşdə bildirdi ki, demək, Elşad Məmmədov haqlıdır. O 500 min, yəni o vaxtki pulundan 500 min manata Hacı Nehrəmli İbrahimlidir, Nehrəmlidir, Hacı İbrahim Nehrəmli demək, pul ödəyərək ev almışdır və hətta əlində dövlət tərəfindən, dövlət reyestri Dövlət reyestri yox, MTK-ya aid olan müqavilə və maliyyə arayışı. Hə, maliyyə arayışı öz istəyir. Kassaya mədaxil çəkib. Mədaxil çəkib və bütün bu sənədlər olmasına baxmayaraq, Ali Məhkəmənin sədri statusuna çatmış və Ramiz Rızayev, bilirsiniz ki, bunlar hamısı bir tayfadırlar, Nehirəmli tayfasıdırlar. Və Elşad Məmmədovun qanunu hüquqları pozulmuşdur. Elşad Məmmədovun o siyasi aksiyaları əl atmış, prezident aparatının qarşısında yaxşı yadındadır, evlatlarıyla birgə. Yeri gəlmişkən həmin bu aksiyadır, prezident aparatının qarşısında, yəni məni üç körpə evladımın gözü qarşısında polislər haqqımı tələb elədiyimə görə döyərək 9-cu polis bölməsini aparmışdılar. Hətta səhv etmirəmsə, öz doğma evsiz, eşiksiz qalmış Elşad Məmmədov bir müddətdə Qazaqda yaşamışdı. Qazaqda da aksiya etmişdi. Səhv etmirəmsə, o vaxt icra hakimiyyəti qəbul eləmişdi. Qazağın icra başçısı da məni haqlı saymışdı. Demək, hətta o iş o yerə çatmışdı ki, Elşad Məmmədov mənim yaxşı yadımdadır. Hətta ağızların tehdidi o vaxtı xarici telekanallar belə bu demək, verilişi verdilər. Bütün bunlara baxmayaraq, haqq ədalət Azərbaycanda qalib gələ bilmədi və Elşad Məmmədov 3 körpə uşağı ilə məcburiyyət qarşısında mühazirə etdi və hal-hazırda Avropada yaşayır və siyasi status almış bir adamdır. Amma buna baxmayaraq, mən Avropaya gələndən sonra yenidən onun hüquqlarını bir hüquq müdafiəçisi kimi qorumağa başlamışam və qoruyuram. Bu məqsədlə biz bir neçə dəfə siyasi aksiyalar etmişik. İsveçrədə səfirliyin qarşısında, Strasburqda etmişik, digər şəhərlərdə etmişik. İndi fikrimiz Parisdə, demək, Azərbaycan səfirliyin qarşısında, Strasburqda Avropa Şurasının Parlament Asambleyasının qarşısında yay sessiyasını hazırlaşırıq. Biz, demək, bir insan, bir hüquq müdafiəsi kimi Elşad Məmmədovun hüquqlarını qoruyacaq. Eyni zamanda söhbət təhsə Elşad Məmmədovundan getmir. Yəni, mən hüquq müdafiəçiyəm. Mən bütün sahibkarları, bütün insanları müdafiə etməyə belə hazıram. Amma iş elə gətirib ki, Elşad Məmmədov, mən bura mühazir həyatı yaşayanda yenidən müraciət etmişdi onun hüquqlarını qorumağa və mən artıq beynəlxalq təşkilatlara, bütün mövcud olan beynəlxalq təşkilatlara, hətta fikrimizdə belə bir ideya da var ki, Kongres, Amerikanın Kongresinin qarşısında da belə bir aksiya keçirdik. Sözsüz ki, biz əlimizdən gələn edəcəyik ki, onun haqq ədalət qalib gəlsin. Sözsüz ki, mən istəyirəm, yəni demək istəyirəm ki, Azərbaycanda bu günlərim İlham Əliyev, Səməd Seyidov çıxış edir ki, Avropada hazır həyatı yaşayanlar geri qayıtsınlar. İndi mən buradan İlham Əliyevə və Səməd Seyidov müradət edirəm. Yarım kilosun mənə verin.
Bax, bunlar, bu şikayət bunlar hamısı şikayət ərizələridir. Baxın, bax, bunlar hamısı Milli Məclisdə oturanlara, İlham Əliyevə, Mehriban Əliyevaya, Zakir Qaralova, korrupsiya generalına, nə bilim, hamısından da cavab gəlib ki, siz haqlısınız, sizə bu yaxınlarda yaxşı müjdə veriləcək. Lakin İbrahim Mehrəmlinin birbaşa havadarı olan Arif Paşayev ailəyə yaxın olduğuna görə, İbrahim Mehrəmli ona özünə axsaqqal dədə seçdiyinə görə bütün bu məhkəmə proseslərinin hamısında məni uduzdurdular.